Salam hər vaxtınız, xeyr hörmətli izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsindən yeni bir gözəl həyət evi çəkib göstərirəm. Evimiz marşrut avto dayanacağına cəmi 50 metr məsafədə yerləşir. 6 qaraşlıdır, 3 otaqdan ibarətdir. Sənədi, qopca, qazı, suyu, işığı daimidir. 2 sotun içində inşa olunub. Həqiqətən də çox gözəl evdir. Fasad görünüşüdür. Və yuxarı qalxan plançənidir. Belə bir həyəti var. Qazı su işığı daimidir. Girişdə giriş dərvazasından, həyətin giriş dərvazasından sağda belə bir gül çiçək əkmək üçün yer düzəldilib. Və gördüyünüz kimi qaraş hissəsində, yəni burada da otaq eləyə bilərsiniz. Yəni 3 otaq burada da tikib düzəldə bilərsiniz. Yəni, böyük qarajı var. Bütün xəttlər də çəkilib. Top xətti, kombi xətti. Quruq cüt daşla tikilib. Beton kəmər atılıb. Yəni, yüksək keyfiyyətli iş görülüb. Evimiz də tam hazır şəkildə alıcılarımıza təhvil veriləcək. Çox gözəl qiymətə satılır. Yerləşmə yeri də yaxşıdır. Mərkəzi yola da yaxındır. Əsas marşrut yoluna, yəni cəmi 50 metrlik məsafədə yerləşir. Hər bir tərəfi də yaşayışlıdır. Və keçək evin içinə, evin içi ilə daha ətraflı tanış olaq. Bura evimizin koridor hissəsidir, giriş hissəsidir. Və bir koridoru var. Və girişdə sağda qonaq otağıdır, iri qonaq otağıdır. Kombi xətləri çəkilib. İstəyə uyğun aboy seçilə bilər. Yəni, buranı alan adama tam təmirli şəkildə təhvil veriləcək. Həqiqətən də ilk görünüşdən gördüyünüz kimi torpaq sahəsi də genişdir. Burada isə yerləşir yataq otağı. Belə bir yataq otağı var. Otaqlar da kifayət qədər geniş. Və digər üçüncü otaqdır yataq otağı. Yerləşmə yeri də hündür yerdə yerləşir. Nəmişlik falan yoxdur. Burada isə belə bir mətbəxtdir. Evimizin cəmi qiyməti 49 min manatdır. Startı qiymət 49 min manatdan başlayır. Real alıcılara endirim olacaq və tam təmirli təhvil veriləcək alıcılarımıza. Burada isə sanitar qovşağıdır. Əgər bu evin sahəsi, qiyməti, torpaq sahəsi sizə uyğun deyilsə, siz yenə də bizlə əlaqə saxlayın, biz sizə uyğun olan evi tapıb almaqda yardımcı olarıq. Əlavə evlə bağlı nə sualınız olsa, linkdə nömrələr olacaq, ekranda da nömrələri görürsünüz, zəng vurub əlaqə saxlayıb, gəlib evimizə baxa bilərsiniz. Digər videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.